Hörmətli izləyicilər, coğrafiya test sorusu birinci isə yerin yaranması və inkişafı litosfer 5-ci bölmədəyik. Yerin planetar və geoloji inkişafı. Sual birdən başlayacağım. Bundan sual bir. Fanerozoy eonuna aid olan geoloji era. Fanerozoy aşkar həyat deməkdir. Mənə arxe aid deyil. Çıxırıq bunu. Protozoy aid deyil. Trias yura təbaşir dövrlərinə çıxırıq. Paleozoy neogen neogen antropogen dövrlərinə çıxırıq. Demək, paleozoy, mezozoy, kainozoy eraları qaldı. Cavabımız B variantı. Sual 2. Yerin planetin inkişaf mərhələsi A erası xarakterizə olunur. Materik tipli yer qabının yaranması geoloji dövrdə olubdur. Sual 2. Formalar geoloji dövr. Okean tipli yer qabının yaranması geoloji dövr. Litosfer tavanın toqquşması və zorlaşması ilə A. Bu geoloji dövrə aiddir. Deməli, kütləvi lava püskürmələri ilə A erası xarakterizə olunur. Düzdür. Çünki planetar dövründə həm yer kürəsində olub, həm də ayın səthində də kütləvi lava püskürmələri baş vermişdir. İkinci sualın cavabı B. Sual 3. Alfred Wegener'in nəzərsindən görə bir şeyin quru adlanır. Alman alimidir. Aha, Alfred Wegener. Pantalas ilk okeandır. Atlantida adiyyatı yoxdur. Lavrasiya və Hondwana. İlk qurun adı Pangea olmuşdur. D variantı. İki yerə parçalanmışdır. Şimalda Lavrasiya, cənubda isə Hondwana. B variantı açıqlama. Üçüncü sualın cavabı D variantı. Sual 4. İnsan əmələ gəldiyi geoloji era və dövr olacaq. Antropogen era kainozoy. Kainozoy erasının antropogen dövründür. Dördüncü sualın cavabı D. Sual 5. Qədim platformanın əmələ gəldiyi era. Qədim platformanın əmələ gəldiyi eralar deməli. Platformalar arxey və protozoyda yaranmışdır. Cavan platformalar isə paleozoy qismində mezozoyda yaranmışdır. Deməli, qədim platformalar arxey və protozoy yaşıdır. Cavan platformalar nə vaxt yaranmışdır? Paleozoy qismində mezozoyda. Ona görə də mezozoyu çıxırıq. Mezozoyu burada da çıxırıq. Kainozoyda qədim platformalar yaranmayıbdır. Kainozoyda çıxırıq. 5-ci sualın cavabı A variantı. Sual 6. Şimali Amerika və Avrasiya şimalında çoxillik donuşluğunun yarandığı era və dövr. Çoxillik donuşluğu Kainozoy erasının 4-cü dövründə baş vermişdir. 6-cı sualın cavabı B variantı. Sual 7. Kainozoy erasına aid olan geoloji dövrlərin qədimdən cavana doğru ardıcıllığını müəyyən edin. Kainozoya aiddir. Trias aiddir. Antropogen aiddir. 1. Təbaşir aiddir. Paleogen və neogen də aiddir. Paleogen, neogen, antropogen. 5. Buradan birinci biz ikini çıxaq. D-dən çıxırıq. 4-ü çıxırıq. B və Y getdi. A və S qaldı. Deməli, bir qədimdən başlayalım. Antropogen cavablandı. 3. Paleogen. 5. Neogen. 1. Antropogen. 7-ci sualın cavabı A variantı. Sual 8. Hansı geoloji eralarda havada sərbəst oksigen çox az olmuşdur? Deməli, bu yerin yaranması bütün geoloji eralarda səhvdir. Mezozoy və kainozoyda Kainozoyda oksigen olmuşdur. Kainozoy yenə çıxırıq. Arxey və mezozoy uyğunluq pozulubdur. Bitkilər artıq yaranmışdır mezozoyda. Karbon qazı atmosfer karbon qazı və su buxarına ibarət olmuşdur. Yəni oksigen də çox az olmuşdur. Arxey və protozoy da burada. Səkizinci sualın cavabı B variantı. Əsas bütün geoloji dövrləri kainozoy çıxanda cavabımız bilinir. Mezozoyda da bitkilər artıq yaranmışdır. Sual 9. Geoloji dövrlərin nisbi yaşlarına görə qədimdən başlayaraq ardıcıl
Aha. Başlayarak artı düzleşme qədimdən başlasın. Paleogen A, bildik. Birinci kainozoya aid triyaz, dördüncü dövr. Dördüncü dövr ən axırda olacaq 3. 3-ə baxırıq. Deməli 1. A, 4 gəlir Kembri. 2, triyaz. 1, paleogen. 3, dördüncü dövr. Ən cavanı deməli 4-cü dövr olduğunu üstdən tapdıq. 9-cu sualımızın cavabı A variantıdır. Keçirik sual 10-a. Yerin inkişafının ilkin mərhələlərindən fərqli olaraq hazırda kütləvi vulkan püskürmələrinin müşahidə olunmamasının səbəbi. Təbiətdə antropogen təsirin güclənməsi ola bilməz. Lisosfer hərəkətinin sabitləşməsi sabit deyil, hərəkətdədir. Yer qabının qalınlığının daha da nazikləşməsi və dərin satların yaranması xeyir, yer qabığı qalınlaşıdır. Bəş və qalın yer qabının formalaşması, nüvənin soyunması və maqmanın əmələ gəlməsi səbəbdir. Maqma yaranabilir. Bəş və qalın yer qabının formalaşması. 10-cu sualımızın cavabı D variantıdır. Sual 11. Geoloji dövrlər yaşlarına görə qədimdən başlayaraq ardıcıl düzülüşü müəyyən edin. Qədimdən başlayaraq ardıcıl düzülüş. Paleogen, Neogen. Bunlar ikisi bir gələcək. Trias, Yurata. A. 1 ve 2'de bir gəl. 1, 2'de ardıcıl gəlsə. 1, 2, 4, 3. 11. sualın cavabı A variantı. Kainoza erasında baş veren en mühim hadiseler hansılardır? Hersin dağı mərcəmisi, sakit okyanın silməsi, bugünkü dövrümüzdə sakit okean küçülməsi, Atlantik və deməli Hind okean sahəsi böyüyür. Sakit və Şimal Buzlu okean sahəsi seksidir. Deməli, Hirsin dağ əmələ gəlməsini çıxdıq. Kaliodon və Hirsin qırışıqdan. Sonra, Pangeyan parçalanması. Buzlaşma aiddir Pangeyan parçalanması. Yani Lavrasiya və Gondvanı paleozoid olur. Bunu çıxaq. Alp dağı əmələ gəlməsi buzlaşma. Bu aiddir. Alp dağı əmələ gəlməsi nəyin sürünəndən meydana gəlməsi. Bunlar paleozoiddan mezozoya aid olacaq. Yani, nəyin sürünənləri çıxırıq. Çinmeri dağı əmələ gəlməsi mezozoya insan yanılması aid. Alp dağı əmələ gəlməsi və buzlaşma. 12-ci sualda cavab C variantı. 13-cü sual. Hansı geoloji eralarda atmosferdə sərbəst oksigen daha çox olmuşdur? Arxeidə az olmuşdur, protozoid az idi. Arxeidə az idi, protozoid az idi. Hansı geoloji eralarda? Paleogen dövrüdür. Mezozoy və Kainozoy. Mezozoy və Kainozoy da deməli. Sərbəst oksigen daha çox olmuşdur. 13-cü sualın cavabı C variantıdır. 14. Sual 14. Kriptozoy ve Kimriyə qədərki dövr gizli həyat çağı adlanır. Bunun səbəbi yer kürəsində insan hələ yaranmaması bu deyil. Bu dövrdə intensiv vulkan püskürmələrinin olması bu deyil. Yer qabı hələ formalaşmamışdır. Bu yaşlı süxurlarda sönmə süxurlar üstün olmuşdur. Səhvdir. Bu dövrün süxurlarında canlı orqanizm qalıqlarına aşkar edilməməsi. Deməli, cavabımız Y variantı. 14-cü sual. Keçirik 15-ci sual. Yerin geoloji inkişafı ilə bağlı hansı ifadələr doğru deyil? Üzü mərkəzi sökmə çukurlar biyoloji mərhələdə yaranmışdır. Burada doğru olmayan mərhələdir. Baykal qırışıqlığı 3 era mərhələdir. Yerin geoloji inkişafı ilə bağlı ifadələr. Üzü mərkəzi sökmə çukurlar biyoloji mərhələdə yaranmışdır. Daha qədim çukurlar tapılan canlı orqanizm adlanır.
Daha gəlim sularının tapılan canlı orqanizm qalıqları ki, bu jomoşti canlı platformu növrəsi Kembriyə qədər ki dövrdə formalaşmışdır. Ama bu 3 səhvdir. Paleozoy ve mezozoyda formalaşma. Tek tipli yer qabağı, okyan tipli yer qabağından daha qalındır. Ama bu düzdür götürümlü. Paleozoy erası 2 qırışıqlı mərhələsində ibarətdir. Düzdür, bunu çıxırıq. 5-i burada çıxırıq. Baykal qırışıqlığı 3 eranı əhatə edir. Arxey, protozoy, bir de kaliodon qırışıqlığını əhatə edir. Deməli, qaldığımız yer, yerin geoloji inkişafı ile bağlı hansı ifadeler doğru deyil? Üzüm mənşəli sövmə suları biogen mərhələdə yaranmışdır. Aha, deməli, həmin dövrə aid. Biri də çıxacaqdır. Üzüm mənşəli sövmə suları biogen mərhələdə. Biogen mərhələdə hansı dövrə aid edir? Biogenə qədər ki, paleozoy, mezozoy, kainozoy. Sövmə suları yaranmışdır. Deməli, platformalar yaranmışsa, onlar da var idi. Daha qədim surlarda tapılan canlı orqanizm qalıqları mürəkkəb quruluşa malikdir. Xeyr, daha sadə quruluşa malik olmalı. Bu səhvdir. 2-3. Matematik tipli yer qabıq, okean tipli yer qabıq ondan daha qalındır. Deməli, Baykal qırışıqlığı 3 eyranı əhatə edir. Protozoy, sonra arxey, bir də paleozoy yaralarını əhatə edir. Bu da düzgün fikirdir, bunu da çıxırıq. Mateik tipli yer qabığı, okean tipli yer qabığından daha qalındır. Cavabımız olacaq, A. Mateik tipli yer qabığı daha qalındır. Qalınlığına görə. Matematik tipli qabığı daha qalın, okean tipli yer qabığı isə daha nazikdir. Deməli, burada olacaq bu sualı bir yana donduraq. Müəyyən geoloji inkişaf ilə bağlı hansı ifadələr doğrudur? Üzüm mənşəli sövmə suları biogen mərhələdə yaranmışdır, düzdür. Daha qədim sulara tapılan canlı orqanizm qalıqları mürəkkəb quruluşa malik xeyir sadə quruluşu idi. 2. Zaman platformaları bir növrəsi bir Kembriyə qədər dövrdə formalaşmayıb. Paleozoy və qismən mezozoy yaşlıdır. Mateik tipli yer qabı, okean tipli yer qabı ondan daha qalındır, düzdür. Burada bizə səhvləri seçdik. 2 və 3 seçmişik. 5. Paleozoy erası 2 qırışıq mərhələsindən deyil. Deməli, kaliodon, hertsin və baykal qırışıqlığından ibarətdir. Baykal qırışıqlığı 3 eranı əhatə edir. Arxey, protozoy və paleozoy eranı əhatə edir. Bu isə düzdür. Bizə səhv olanlar deyil. 2, 3 və 5. C variantı. Yəni bizdə cavabımız oldu C variantı. A deyil. D deyil, B deyil, C variantını seçirik. 2, 3, 5. Sual 16. Geoloji ardıcılığı tamamlayın. Alp, kainozoy. Deməli, Alp dağının gəlməsində Alp balac olmaz. Kap dağları gəlimdə olmaz. Qafqaz, Pamir, Alp balac. İkincidə mezozoy və yaxud ki, Baykal olmaz. Baykalı çıxırıq. A. Pamir, Al, Kimmeri, Kimmeri yenə gəlir. Üçüncü də Kaliodon qırışılı paleozoya aid Skandinaviya dağları. 16-da cavabımız oldu. A variantı. Sual keçirik 17. Elevin diagramına əsasən uyğunluğu müəyyən edin. Sual 17-də Kimmeri dağına gəlməsi baş vermişdir. Mezoyda. Panoroza eonun erasıdır. Hər ikisi. 2. Tez okeanı parçalanmışdır. Deməli, kainozoy olacaq. Tez okeanın parçalanması. Dördüncü dövr buzlaşması baş vermişdir. Yəni, 4-də 1-ə uyğun olacaq. Qədim sürünənlər yayılmışdır. Mezozoyda yayılıb.
Üç geoloji dövrə bölünür. Üçü de üç geoloji dövrə bölünür. Aha, bu da üçü. 1'e 3, 4 uygun gelir. 2'ye 1, 5, 3'e 2 ve 6. 17. sualımızın cevabı B variantıdır. Sual 18. Belə xüsusiyyətlərə aid olduğu geoloji eləməyini, Lavrasiya ve Hondvan parçalanan müasir materiallar yarandı. Aha, bu mevzuya aiddir. Pandas müasir okeanlar bölündü. Kordilyer dağlarının şərq hissəsi. Kordilyer dağlarını deməli. Kordilyer dağlarının şərq hissəsi formalaşmışdır. Bu mevzuya aid verilən xüsusiyyətlərdir. 18-ci sualın cavabı Y variantı. Keçirik sual 19-a. Yeni planetin inkişaf mərhələsində baş vermiş hadisənin ardıcıllığının pozulduğu sıranı müəyyən edin. Qaz ve toz dumanlarının birləşməsi, asteroidlərin yaranması, yerin soyuq planet kimi formalaşması. Qaz ve toz dumanlarının birləşməsi, asteroidlərin yaranması, yerin soyuq planet kimi formalaşması. Qaz ve toz dumanlarının birləşməsi, asteroidlərin yaranması, yerin soyuq planet kimi formalaşması. Sonra yerin planet kimi formalaşması. Yeni planet kimi formalaşması, yerin daxilində temperaturun artması, ay erası. Deməli, qaz və toz dumanların birləşməsi, asteroidlərin yaranması və yerin soyuq planet kimi formalaşmasına səbəb olur. Yeni planet kimi formalaşması, yerin daxilində temperaturun artması, ay erası. Ay erası neçə qrup var? İlkin atmosferdən sonra ilkin okean yaradı. Deməli, 1, 2, 3 çıxırıq. Ay erası ilkin yer qabığı, ilkin okean. Xeyr, birinci. İlkin yer qabığı yaranır. İlkin yer qabığı nə idi? Bazalt tərkibli yaranır. İlkin okean isə geoloji dövrdə adlandırılır. İlkin okean yer daxilində temperaturun artması səhv fikirdir. 19-cu sualın cavab D variantı. Deməli, ilkin atmosferdən sonra yağışlar yağmışdır. Ay erasında ilkin yer qabığı çox nazik olur. Olmuşdur və ilkin okean deməli ay erası ilkin yer qabığı, ilkin atmosfer və ilkin okean yaranmışdır. Deməli 4 də çıxırıq. Atmosferdən yan yaşlı okean yaradığı yer qabığından buxardan sonra atmosfer, atmosferdəki deməli qaz toz dumanları asteroidlər yaratdır və yerin soyuq planet kimi formalaşmasına səbəb olur. Yeni planet kimi formalaşması, yerin daxilində temperaturun artmasına ay erasına səbəb olur. Ay erası ilkin atmosfer, ilkin yer qabığı yaranır. İlkin atmosfer, ilkin okean yaradır. İlkin yer qabığı, ilkin atmosferi yaradacaq. Maqmadan ayrılan su damcıları hesabına ilkin okean yaranır. Ay erası ilkin okean. Yerin daxilində temperatur artması birinci baş verəcək. 5-də pozuldu. Sual 19-da cavabımız D variantı 5. Sual 20. Fanerozoik, Paleozoik, Kembri. Bir də Baykalı götürsək. Baykal antropogenə aid olmaz. Kaliodon aid olmaz. Alp aid olacaq. Kainozoik, Kimmeri. Deməli, 2-yə götürsək. Mezozoik uyğun olmayacaq. Aha, bir də kainozoik paleozoik, 3-də paleozoik kemri uyğun gəlir, devon uyğun. 20-də cavabımız oldu, D variantı. Sual 21. Yeni planetin inkişaf mərhələsində baş vermiş hadisənin ardıcıllığının pozulduğu sıranı müəyyən. Ay erası, ilkin yer qabığı. İlkin okean, aha, bunlar uyğun gəlir. Yeni planet kimi formalaşması, yerin daxilində temperaturun artması, ay erası, qaz və toz dumanlığı birləşməsi, asteroid kütlələrinin yaranması, yerin soyuq planet kimi formalaşması uyğun gəlir. Ay erası, ilkin atmosfer, ilkin okean uyğun gəlir. İlkin okean, ilkin atmosfer, bu sırada 4-də pozulma var, 21-də ay. Burada əslində belə olmalıdır. İlkin okean deyil, ilkin atmosfer birindən sonra yağışlardan sonra okean yaranır. Birinci mə temperatur artmalıdır ki, ay erası olsun. Bunu da bildik. Deməli, dumanların birləşməsi asteroidlərin yaranmasını, planet kimi formalaşması,
Temmuzlar artır ve ayrı savaşı. Mensul 21'de olduğu zaman avret. Birinci ilçen atmosferi canlanır. Sonrası ilçen olsun. Sol çeteği 22. Şey, yerin planetel inşa mühendisliği üstün sayısı muhasır zaman dağlar yaranmıştır. Hayır, jeoloji inşa mühendisliği ve lava püskürmeleri için iri neft ve gaz yatağları yaranmıştır. Sevdi, planetel inşa mühendisliği yok idi. Sönmez sula jeoloji inşa mühendisliği yaranır. Sonra ilçin yer qabığı yaranmışdır. Düzdür, bazal tərkibliyidir. Kimyə dağ əmələ gəlməz mərhələsi baş vermişdir. İlçin atmosferi yaranmışdır. Dağ əmələ gəlmə mərhələ geoloji dövrə aiddir. İri neft qaz yataqları geolojidir. Müasir zamandaqlar da geolojidir. Deməli, 22-ci sual cavabı oldu. 2, 4, 6. 23-cü sual. Yeni planetin inkişaf mərhələsi üçün seçilə bilər. Materik tipli yer qabığı əmələ gəlmişdir. Deməli, bir səhvdir. Pantaz okeanı yaranır. Yeni planetin inkişafı. Yeni neft və qaz yataqları səhvdir. Yer səhvdir. Yağışlar düzdür. Radioaktiv parçalanması mantia maddələrinin əriməsi baş vermişdir. Düzdür. Deməli, radioaktiv parçalanması mantia maddələrinin əriməsi baş vermişdir. Kariyerin verisində qanəcəmi mərhələlər olmuşdur. Geoloji dövrə aiddir. Deməli, yer qabığına aid olanları çıxırıq. Neft qaz yataqları da geoloji dövrə. Pantazın yaranması, kütləvi yağışlar, radioaktiv parçalanmasının maddənin əriməsi baş vermişdir. Planetar dövrdə 2, 4, 5. Bu ay yarısını əhatə edir. 23-cü sualımızı yazdıq. 24-cü sual. Yerin geoloji inkişaf haritasını göstərən xəritə çıxarımı qədimdən cavana doğru sıralayın. Qədimdən. 2. 3. Pangeya, Lavrasiya və Gondvana. Müasir materiklər. Avrasiya və Hunvan paleozoyda ayrılır, müasir materiklərə mezozoyda. Sual 25. Deməli, sual 24-də 2, 3, 1 oldu zaman. Sual 25-dən əzab. El-evin diagramına əsasən uyğun olan bəndləri müəyyən. Kainozoy mezozoy. Müasir landşaft və insan yaranır. Kainozoyda. Triasura təbaşir dövrlərinə bölünür. Mezozoy. Himalay, Pamir, Qafqaz dağları yaranır. Kainozoyda. Sonra Fanerozoy eonuna daxildir. Hər ikisi mərkəzə yazırıq. 3-ə Kimmeri qırışıqla baş vermişdir. Mezoy arasında. Deməli oldu. 1-ə AC, 2-yə BE, 3-ə isə D. Sual 26-nı keçid alırıq. El-Erwin diaqramına əsasən uyğun olan bəndləri müəyyən edin. Deməli, 1 nə idi? Mezo. 2 nə idi? 1 kainozu, 2 mezo. Paleogen, Neogen, Antropogen dövrlərinə aid. 1-ə A. Burada oxşar cəhət də var idi. Oxşar xüsusiyyətlər də 3 yazıq. Bir xan Seski kumlu dağ sistemi yaranmışdır. Deməli, mezozoyda. Murad xanlı Molla kənd. Neft yataqları formalaşır Mezozoyda. Şimali Amerika və Avrasiyada dağlar yaranmışdır. Dördüncü dövr buzlaşması yeni Mezozoy. Həm ola bilər Mezozoy, həm də ola bilər Kainozoy yaşlı. Ona görə də D. Bir də Deməli, 26-da 1-də A-yə, 2-yə B-yə, 3-yə isə D-yə uyğun düzgün yazılır. Sual 27. El-Erwin diaqramına əsasən uyğun olan bəndləri müəyyən et. Paleozoy və Kainozoy eralar. Deməli, Hertzin dağ əmələ gəlmə mərhələsi baş vermişdir. Kariodon və Hertzin. Deməli, A. Himalay dağları yaranmışdır. B. Müasir R ilə formalaşmışdır.
Qədim dağ sisteminə formalaşmağa başlamışdır. Qədim dağlar paleozoya aid idi, deyə də Paleozoy aiddir. Hər ikisi paleozoya və kainozoya aiddir. Qədim dağlar paleozoyda yaranıb, müasir relyef formaları yaranmışdır, deyir kainozoyda olacaq. Deməli, 1-ə AD, 2-yə BC, 3-yə isə Y uyğun gəldi. Deməli, növbəti bölməyə keçirik.